Hüseyin, İlay və Bəxtiyar. Yəqin ki, o indi Kəpəz kapitanı ilə yanaşı dayanan Bəxtiyarın hamınız tanıdınız. O da antlar altından çıxmış, gülər üz, üzü qanlı. Vətən müharibəsində Azərbaycan xalqının sınmazlığını, əzimkarlığını və gələcəyini göstərən həmin o gözəl balamız topa hiç toxunuş edəcəklər. Onlara həmçinin imzalı, futbolçuların imzası olan toplar da hədiyə edilir. Hər iki valideynlər yetirmiş Hüseyin, Bəxtiyar və Nilay. Çox gözəl zərbə Bəxtiyardan. Gələcəyi futbolçudur və valideynlərinin ruhunu gələcəkdə Azərbaycan və dünya meydanlarında əla oyunlarıyla şad eləsin, bütün Azərbaycan xalqını sevindirsin. 4 illik fasilədən sonra 53-cü Kəpəz Neftçi qarşı durması start götürür. Hər iki komandaya uğurlar arzulayırıq. Yusuf Nəbiyev irəli ötürmə ilə çıxdılar Ayzaya. Ayzaya yaxşı ötürmə. Şuaybı oyunda kənar vəziyyəti yoxdur. Ayzaya hakim eləşdi. Bayrağı qaldırmış. Şuaybı qola gedir. Şuaybı və son anda Kvelyanın müdaxiləsi var. Amma sonra hakimin köməkçisi bayrağı qaldırdı. Vahid Ramazanov biraz offside qərarı verir. Qərarı tamamilə dəqiqdir. Təkrarda gördük. Laval top biraz uzağa düşdü. Çevirir Laval. Zamiq Əliyev qarşılayır Emin Mahmudovun. Saxlamadan zərbəsi, tərzdə zərbə sayıqdan və top qapı tirindən meydanı tərk edir. Çox təhlükəli gəldi Neftçi oyunda. İlk qol vəziyyətini yaradır Ağqaralar. Yaxşı idi bədənini. Canlı səs çəkildi. Pitsadaları. Gəncə stadionunda Emin Mahmudovun bir başa zərbəsi və 1-0. 17-ci dəqiqədə Neftçi sabah açır. Ayağına yazılır, bəli top qapıya yönəlirdi, amma canlı səhddə kim toxundu, o qədər də önəmli deyil, hər kəs tullandı və bu toxunuş həll edici olur, istiqamət dəyişir, Şurxan Sadıqlı çaşır və Neftçi 17-ci dəqiqədə Gəncədə hesabda irəli çıxır 1-0. Kəpəzin üçkən arxasındadır, bir qələbəsi, bir eşəsi, iki məğlubiyyəti var. Şuaya bu indi nəhayət ki, Bolsa mübarizədən qalib ayrılır və Mamadun Bocun sarı vərəqə almağa qəmətə gedirdi və məsafə çox uydu. Qəmətə çıxacaq, ona görə qərar fikrincə tamamilə doğrudur. Deniz Ayətdən bir yanlışdı, Tural Axundov gəldi. Kvirkviya sol ayaqla uzaq küncə zərbə cəhdi və nəhayət Kəpəzdən hücumu məntiqlə, məntiqi sonluğa çatdırma cəhdi. Asan təslim olmayacaq Kəpəz. Bu görünür. Mərkəzi meyilləndi. Kvek və yaxşı ötürmə. Tural Zəyv. Zərbə və nəcəsində Tural Zəyv. Tural sağa çəkdi. Zərbə indirir və müdafiəçilərdən qaydı. Daha bir cəhd. Bu dəfə alınmadı. Çox yaxşı gəlmişdi Kəpəz. Tural Axundov. Zərbə buradan tapılacaqmı? İndi Kantariya. Şuay bu. Gərginlik çoxalır. Zərbə indirir və Ağil Məmmədov. Hepsi nəşkücü Muhimin Mahmudov. Periferik nəzərlə gördür Yusuf Laval, əla ötürməli Yusuf Laval, Yusuf, plan müdaxəsi yerində deyil, Yusuf və burada fantastik imkanı Neftçi qaçırır, inanılmaz bir şans. Kəpəz real qoldan xilas edir təkrar, baxın, necə çıxdı Emin Mahmudov, əla ötürməli çıxdı, burada Tural Axundovun müdaxiləsi, sürüşmə fəndi yerində olardı, amma sürüşmə fəndirəmədi, Tomu Sancı vurub çıxarmaq istəyirdi, keçdi Yusuf Laval. Amma son ötürməsi dəqiq deyil, ərkən Neftçi hücumu küncə zərbəsi edam edəcək. Stankovic indirdi, Donio oynamaq olar deyil hakim. Donio və top qapı dirəyindən qayıdır, inanılmaz epizod. Daha bir inanılmaz epizod. Top Kəpəzin qapçısındadır, oyunu indi yalnız Zədəyə görə saxlayır. Qərarı verməmişdi Donio ilə. Turalın mübarizəsində Qotsin iti bucaq altından zərbəsi gördüyü Orxan Sadıqlı da son anda toxunmuşdu. Bax belə, bizdən sonlarında fəallaşdılar. İkinci hissəyə də ruh yüksəli ilə başlayıblar indi. Tural Axundov zərbə vurur sol ayaqla uzaq küncə. Qeyri dəqiqə olmaz deyirik. İndi
Yeniden geride ötürme zamanı. Riskli hareket. Şuaybu sona kadar mübarizə apardı. Agil Məmmədov zədələndi. Buna bakmadı. Tekrar izleyen. Yani ayakta topmuş vardır Şuaybu'nun. Son anda her iki futbolcu birbirine topundu. Bu kayda pozuntusu değildi düzü. Git geldi. Bu defa Kenny Saif. Ve top kapının üstünden geçir. Çünkü bu aptik ünlüzeymiş. Ataş Akındoz destek verir. Trauzev yerli ötürmə. Kantarya, Kantarya. İçinde çevrilmeliydi. İndi çevrildi. Hakimden penaltı istiyor. Ve mümkün penaltı epizodu, daha doğrusu Kantarya'nın penaltı istediği an. Baxaq. Buradan bir şeydi. Mək çok çetindi. Qapı arxası kameradan. Tekrarımız olacaqsa daha yaxşı görə biləcəyik. Çevrilir. Yox, heç şey yox. Elbet. Qaydan top Emin Mahmudov çevirdi. Əksinova çıxa biləcəklər mi? Neftçi müdafiəsi pərən-pərən. Kim Emin Mahmudov qaydan pozur? Dərhal oyuna başlamaq istəyərkən Kenny Saif. Aha, gərginlik. Zamiq Əliyevdən başla zərbə. Bax, burada fol var aşkar. Ural Qurbanov oyunu saxlayır. Və dərhal da görürük, Saif topu götürdü ki, kəpəz başlaya bilməsin. Çünki müdafiəçilər hələ geri qayıtmamışdı. Pərən-pərən düşmüşdü Neftçi müdafiəsi. Əks üçün təhlükə ola bilərdi. Ondan sonra qarma-qarışıqlıq. Qırmızı vərəqə. Tekrar izleyerken Zamiq Əliyevə gösterilir. Sarı vərəqə Kenny Saifə. İdmançıya yaraşmayan hərəkətə görə görmədiyi üçün Güngül tənqid elədilər Kvirkviyanı. Zamiqin qırmızı vərəqə aldığı epizodun başqa rakustan təkrarı. Saifin publikaya oynadığı görünürdü, amma Zamiqin də zərbəsi var idi. Başlamaq hərəkəti var, zərbəsi var. Stankovic, Rəhman. Topu qəbullədi, çevrildi. Bogomolski istəmətini ötürmə. Bogomolski, Bogomolski yerlə və 2-0. Hər şeyi çox ustalıqla, notlarla elədi Neftçi. Bax, bu da təbii ki, ayrı-ayrı fərdi oyuncuların ustalıq səviyyəsi. Kenny Saif, Rəhman bir hərəkətlə çevrilir. Bogomolski hərəkət istiqamətinə. Kenny Saif tamamilə nəzarətsizdir və Yegor Bogomolski bu mövsüm ilk asistini eləyir. Kenny Saif isə mövsümdə ikinci dəfə kəpəzə qol vurur. Bu onun ümumiyyətlə mövsümdə ikinci qoludur. Bütün qollarını kəpəz qapısından keçirib bu mövsüm Kenny Saif. Bütün qırmızı vərəqələr kimi yerinə düşmədi və artıq Neftçi sonradan ustalıq arasındakı fərqi texnikiləşdirib qələbə qazanır. Amma ümumən düşünürəm ki, bu final fitindən sonra deyəcəyim ilk sözlər bu olmalıdır ki, bu qarşıdurma, bu əzəli qarşıdurma bugün alındı.